31-ci həftədə, demək 31-ci həftə artıq 3-cü trimestrin ilk ayın sonu, son həftəsi sayılır. Qabaqda bizim 2 ayımız qaldı və dölümüz 1 kilo 500 qram oldu, uzunluğu isə 41 santim. Bundan sonra dölümüz hər həftə 200-225 qram alacaq və 1 santim də uzunluğu uzayacaq. Doğuşa yaxın 3 kilo 500, uzunluğu da 50-51 santim ortalama bu kiloda olacaq dölümüz. Nə baş verir döldə? Artıq burada balaca bir 4D görüntülərimiz var, tamaşaçılarımız üçün bəli. Görüntülərimiz var, 4D-də döl artıq bu şəkildə görünür. Gördüyünüz kimi gözünü açır, gözünü açıb və kapadır bu həftədə. Bütün orqanlar təbii ki, artıq formalaşıb, beyin inkişafı müəyyən bir mərhələyə çatdı. Bu həftədən sonra doğulan uşaqlarda, məsələn, beyin qanamaları daha az olub, yəni beyində inkişaf artıq böyük qismi tamamlanıb. Eyni zamanda dəri altı toxumalar da inkişaf edir, yağ toxuması inkişaf edir. O yüzden döl aktiv bir şəkildə kilo yığır bu həftələrdə. Ağciyərlərinə gəlsək, təbii ki, bütün anaları çox maraqlandırır ki, bu həftədə doğularsa uşaq yaşaya bilərmi, ağciyəri açılıb mı, açılmayıb mı? Birinci onu vurgulayaq ki, ultrasəs ilə ağciyərin açılıb-açılmamasını görmək mümkün deyil və ona dünyanın heç bir yerində baxılmır. Amma bilirik ki, normal, sağlam uşaq 34 həftəsinə qədər ağciyərin inkişafını çoxunu tamamlayır. Ona görə 31 həftəsində də doğulan uşağın artıq ağciyərinin inkişafının çoxu tamamlanmış olur. Bəlkə bir dəstəyə ehtiyacı olur, bəlkə də olmur, olmaya da bilər. Amma yenə də neonatoloqların nəzarətində ən azı belə uşaq 2-3 həftə qalmalıdır, 34 həftəsinə qədər, o vaxta qədər ki, onun tam nəfəs alması artıq bərpa olunacaq və normal olacaq. Normal olacaq, əmməsi, həzmi, burada bir neçə sistemin və faktorlar var. O yüzdən təbii ki, 34 həftədən öncə dölümüzün doğulmamasına yəni çalışırıq, hər hangi bir ərkən doğum təhlükəsi varsa. Anamız da artıq təbii 31 həftəyə qədər bu ürək bulantılarıdır, yuxusuz gecələrdir, çoxunu keçirib və bu həftələrdə daha çox anaları şişkinlik narahat eləyir, ayaqlarda şişkinlik artır, əllərdə şişkinlik artır, artıq normalda giydikləri üzüklər, saatlar onları incitməyə başlayır. Və bu da fizioloji bir haldır, yəni buna görə narahat olmuruq. Əgər hamilənin təzyiqi yoxdursa, başqa bir problemi yoxdursa, CD ifrazatı normaldırsa, bu şişkinlikləri biz normal kimi qəbul edə bilərik. Hərəkətləri dölün artıb, amma artıq bir periodları var. Yəni, dölün normal bir yuxu periodları var və oyanıqlıq periodları var. Deməli, nə baş verir? Döl haradasa 2-3 saat oyaq qalıb, 2-3 saat yuxuda olub. Nə söyləyirik hamilələrimizə? Bu oyaq qaldığı sürəcə siz dölünüzü 10 hərəkətdən çox hiss etməlisiniz hərəkətini 2 saat içində. Yəni, hamilə onları saya bilər. Artıq hərəkət sayımına başlanıla bilər bu həftədən sonra. Və hərəkəti normaldırsa, bu da uşağın içərdə özünü yaxşı hiss etdiyini əks etdirir. Aktiv olması problem deyil, əsas odur ki, pasiv olmasın dölümüz. Bax, belə bir dəyişikliklər baş verir 31-ci həftədə. Bəzən analar şikayətlənirlər, doktor ki, yəni bütün günü hərəkət eləyir içəridə, mənə narahat eləyir, sanki elə bilirəm ki, ətrafdakılar da görür bu uşağın hərəkətini və o zaman artıq orada belə təqribi bir diaqnoz qoyulur ki, hiperaktiv uşaq olacaq, hətta doğulanda belə ümumiyyətlə mümkündürmə o hərəkətlərlə uşağın gələcəkdə hiperaktiv doğulmasını təyin eləmək? Belə deyək, onu təbii dəqiq təyin eləmək mümkün deyil, amma narahat olmaq üçün səbəb deyil. Bəzən hamilələr üçün bu narahatçılıq səbəbidir. Yəni, görəsən, bu uşağın havası çatmır deyə içərdə bu aktiv hərəkət edir. Təbii, çox aşırı, qeyri-adi aşırı bir hərəkətlik varsa, yenə də hamilənin müraciət etməsi lazımdır. Qan axımları, non-stress test denilən bir test var, uşağın ürək döntüləri yoxlanılır. Bu check-up-dan keçə bilər, amma əsasən biz daha da pasiv
hərəkətli uşaqlara, yəni hamilələri uyarırıq. Yəni ondan narahat olmaq lazımdır pasiv hərəkətə. Əgər uşağa oksigen az gedirsə, o aktiv olmayacaq, pasiv olacaq, yuxulu olacaq, az hərəkət edəcək. Yetərincə enerji almadığı üçün, hipoksidə olduğu üçün necə biz havasız bir ortamda daha yuxuya meyilli oluruq. Bəli. Belə döllərdə daha yuxulu, daha zəif hərəkət və hərəkətin gücü daha zəif olur, aktivliyi daha az olur, o şəkildə hərəkət edirlər.